Şehirde söhbətini düşün. Gözlü çilek diyor. Yani olsun 3 nəfərlə istedik 5 nəfər olsun. 5 oldular üçü. Home sweet mantısı. Məzələm mə. Ən balacası mən buyum. Günah səndə də bu vaxt şəhərdə nə işin var? Amma qədər elə idmançı uşaqlar həmişə sadə olur. Özün həll elə, bizdə qonşuda rəhmətliyin var. Getməsəm düz çıxmır. Öpürəm görüşürüz. Bəhbə, eşq olsun. Əhsən. Ha, cavab verdim. Ha, mənə sevgililər gündə aldığım iPhone başıma çıxdı. Sən heç işlətmərəm lazımdır. Tüpürdüm bu iPhone'a da ya bu iPhone'a da. Söhbü gel, ala bax. Lazımdır, sağ ol. Mən kişiləşəndə pis olur, da həmçə. Qəş, deyirəm ki, mən döyürəm. Gələşmə, də söz güləşdirmə məndən. Şirinə hərəkət eləyək da. Abi, elimlə oynama. Ha, düz deyir da. Yaxşı, gəl. Davay, əl, əl, əl üstü. Ola, mənəm. Davay, qaçı yox. Sayra, 1, 2, 3. Ha, sən demə bu doğuşan. Ha, qodilin də mən danışım. Bir üçün oğlan gələcəyir 5-ə. Ha, onu danışırsan. Mən danışıram. Mənimlə bax, hörmətim olacaq. Murat, biz məhvolduq. Niyə? Sənin atanı, əmini, dayını hamısını öldürüblər. Bəs nəyə gözləyirsən? Getdi, getdi. Bambalıq eləmə, cilik. Ah, mən kamera çəkirəm, mən eləmə, cilik. Mən eləmə, vur. Buyur qardaşım, keç. Sən keç, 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 Mallar burada. Bəli, burada. Yəni necə gətirsinlər? Şal oradan bir də mallar gətirin. Adı nə maldır ki? O nədir? Buyruqlu mal. Ay belə maldır. Nə sağ gəldim bura bizim üçün. Ana var, nə var əziyyət. Ona da gənə mənim. Sağ ol, sən necəsin? Bu dünənki məsələ nə yerdə qaldı? Öldü də doğrudan. Və mənə deyirlər ki, əlimi itdi. Şərif Paşa. Nə pis oldu ha. Sağ ol, mənsin. Sağ ol, mənsin. Sağ ol, mənsin. Sağ ol, mənsin. Oldu, sağ ol, qəqə. Sağ ol, qəqə. Yaxşı ol. La, sən düzgün hərəkət eləmirsən. Mənim işimə qarışma, kapır. Oğlanlığın olsun, la. Nə giydirsən, o? Sən ağzından. Ha, nə ağzından? Mən sən ağzını qaşıyamam. Söndür kameranı.